NATO başa düşməlidir ki, Ukraynadakı münaqişəni gərginləşdirməklə məğlubiyyətini sürətləndirir. Bunu Nikaragua prezidenti Daniel Ortega, Dövlət Dumasının sədri Vyacheslav Volodinlə görüşündə deyib. Ukrayna münaqişəsinə gəlincə, NATO bir dəfəlik başa düşməlidir. Onlar qalib gələ bilməzlər və bunu davam etdirməklə hər şey münaqişəni daha da pisləşdirir. Bu da onları məğlubiyyətə yaxınlaşdırır, Ortega qeyd edib.